gedir hara? Qorxa qorxa girib çıxırıq biz bloka girəndə. Sumqayıt şəhəri 10-cu mikrorayon Üzeyir Hacıbəyli küçəsində yerləşən yaşayış binalarından birinin qarşısındayıq. Bir qrup sakinin şahidi üzrə bura gəlmişik və mənzərədən də göründüyü kimi binanın giriş hissəsinin qəzalı vəziyyətdə olması burada yaşayan sakinlər üçün sözün əsl mənasında təhlükə yaradır. Qadrlar Üzeyir Hacıbəyli küçəsində yerləşən 21-ci binadandır. Sakinlərin sözlərinə görə 7 ildən çoxdur ki, bu çətinliklə üz-üzə qalıblar. Zəlzələ oldu. Bilmiyorum, zəlzələdən sonra azmaz çat vermişdi. Ondan sonra getdikcə başladı çat artmağa. Səhər uçdu, uşaqlar qalacaq altında. Biz bu padezə hər girib çıxanda narahat oluruq. Ay, uşaq girdi başına düşər, uşaq çıxdı başına düşəcək. İndi görün nə vəziyyətdir. Qorxa-qorxa girib çıxırıq biz bloka girəndə. Müşahidələr göstərir ki, nəinki binanın girişində, elə mərtəbələrdə də hərəkət olduqca təhlükəlidir. Sakinlər aidiyyatı qurumlara müraciət etdiklərini də bildirirlər. Üçüncü mərtəbədə 3 dənə iri paneldir, ağır. Əgər onun biri qopsa, demək, üçü də giriş qapısını bağlayacaq və təhlükə, çox böyük təhlükə törədə bilər. Onların bağlanan yerləri qopub, lehimlənən yerlərindən, o da aralanıb, elə bir vəziyyətdə dayanıb ki, xırda bir titrəyişdən qopub düşə bilər. Məsələ ilə bağlı 16 saylı mənzil kommunal sahəsinə müraciət etdi. Sahə rəisi Əziz Abdullayevi görə bilməsək də, bizə telefonda məlumat verdi. Öz başına nə isə düzəltmək olmaz. Ona görə fövqəladə rəy verməlidir ki, yəni rəy verəndən sonra ona ən yaxşı sizcədim bizim 4-cü mikrorayonda Rövşən müəllim var, Fərəcov, baş mühəndis. Onlar tam təhsilatı ilə bilirlər. Sahə rəisinin nəzərdə tutduğu Mənzil Kommunal Təsərrüfat İstehsalat Birliyinin baş mühəndisi Rövşən Fərəcovla əlaqə cəhdlərimiz də alınmadı. Biz də Sumqayıt Şəhər İcra Hakimiyyətindən cavab öyrənməyə çalışdıq. Sumqayıt Şəhər İcra Hakimiyyətinə sakinlər tərəfindən müraciət daxil olub və aidiyyatı qurumlara həmin məktub ünvanlanıbdır və artıq dediyim kimi aidiyyatı qurumların əməkdaşları və yerli mütəxəssislərlə birgə həmin binaya baxış keçiriblər. Yaxın günlərdə müvafiq rəy veriləcək və o rəy əsasında tədbirlər görüləcək. İndi qalır Fövqəladə Hallar Nazirliyinin rəyindən sonra təmir bərpa işlərinin aparılması və ya binanın yenidən tikilməsi məsələsi. Niftullah Məmmədli, Fərhad Quliyev, Rauf Məmmədov, ASTV Xəbər.